Salam değerli izleyiciler. Bu videonun sizlerden gələn bir sual üzerine çəkməyə qərar aldım. Deməli, Sürət Kargo'da filialı necə dəyişərik? Yəni sifarişlərimizin gəldiyi filialı necə dəyişərik? İlk öncə Sürət Kargo'nun səhifəsinə daxil oluruq. Sonra təbii ki, öz hesabımızla qeydiyyatdan keçirik və yaxud da hesabımıza daxil oluruq. Yəni bunları əvvəlki videolarımda göstərmişdim məncə. Hesaba daxil olduqdan sonra görsünüm burada adam müştəri kodunu görsənir. Bura bir dəfə klikləyirik. Ondan sonra tənzimləmələr bölməsinə gəlirik. Və buradan filialımızı, yəni ambar seçimi yazılan bölmədəki filialımızı dəyişirik. Mən əvvəllər bütün sifarişlərimi Culfadan qəbul etdiyim üçün Culfa filialı qeyd etmişdim. İndi dəyişib Nərmanov filialını qeyd etmək istəyirəm, əgər varsa və var. Gördüyünüz kimi Nərmanov filialını seçirəm və dəyişdir bölməsinə bir dəfə kliklədikdən sonra dəyişikliklər uğurla yadda saxlanıldı. Mesajı gəlir. Və beləliklə biz filialımızı dəyişmiş oluruq. Varsa əlavə sualınız, rəylər bölməsini yazmağı unutmayın. Növbəti videolarda görüşənədək.